Yaşadığımız qlobal informasiya cəmiyyətində Azərbaycan, o cümlədən Qarabağ haqqında məlumatların dünyaya çatdırılması üçün funksional dizayn baxımından müasir və baxımlı savadlı informasiya resurslarına ehtiyac duyulur. Bunu Gənclər və İdman Nazirliyi yanında Gənclərlə İş üzrə İctimai Şuranın sədri Nurəddin Mehdiyev Virtual Qarabağ Az portalının yeni versiyasının təqdimat mərasimində deyib. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə hazırlanmış Virtual Qarabağ Az portalının yeni versiyasında Qarabağın tarixi, mədəniyyəti, təbiəti, münaqişə haqqında informasiyalarla yanaşı, digər yeniliklər tətbiq olunub. Portalda yeni mobil tətbiqlər, belə deyək, radio fəaliyyət göstərir, infografika, info video bölmələri var. Qarabağ futbol klubunu artıq onlarla əldə olmuş razılıq əsasında biz təqdim edirik portalda. Portalda yaxşı kitabxana təqdim edirik cəmiyyətimizə və bu kitabxana çox professional, peşəkar səviyyədə hazırlanmış kitabxanadır ki, burada da nəzərdə minə qədər kitabın, elektron kitabın müxtəlif dillərdə təqdim olması nəzərdə tutulur. Biz hər il müasir formatda sənədli filmlərin istehsalı, 3D qrafik təsvirli filmlərin istehsalı və digər məhsulların istehsalı ilə cəmiyyətimizi və dünyanı maarifləndirməyə, Qarabağ həqiqətləri, Azərbaycan həqiqətləri haqqında maarifləndirməyə çalışırıq.